Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Meyxanaçı həbs edilib. Günün xəbərləri Teleqrafla istinadən xəbər verir ki, 1992-ci il təvəllüdlü Rəşad Zəfərov, ad və soyadlar şərtidir, aprelin 22-də Gəncə şəhəri ərazisində 1-ci polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Gəncə şəhər narkoloji dispanserində ondan götürülən analiz zamanı qanında marixuana aşkarlanıb. O, ucadan nalayiq ifadələr işlədib, ictimai qaydanı pozub, polisin qanuni tələblərinə tabe olmayıb. Rəşadın barəsində İnzibati Xətalar Məcəlləsinin 206 qanunsuz olaraq narkotik vasitələrin, psixotrop maddələrin istehlakı, satış məqsədi olmadan az miqdarda hazırlanması, əldə edilməsi, saxlanılması, daşınması və ya göndərilməsi, 510 xırda xuliqanlıq və 535 birinci polis işçisi və ya hərbi qulluqçu ictimai qaydanın mühafizə vəzifələrini icra edərkən onların qanuni tələblərinə qəsdən tabe olmama maddələri ilə ittiham elan edilib.